Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bərdə sakini Akif İsmailov iddia edir ki, Naxçıvanda hərbi xidmətdəykən vəfat edən oğlu orqan mafiyasının qurbanı olub. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, onun sözlərinə görə 2020-ci ildə hərbi xidmətə çağrılan oğlu Agil İsmailova hərbi hissədə iynə vurulub və iç alatı götürülüb. Daha sonra izi itirmək üçün onun alnından güllə ilə vurublar. O, bu işdə Naxçıvan hərbi prokuroru Yaşan Həsənovu və en sayılı hərbi hissənin rəhbərliyini günahlandırır. Şikayətçi ata apellyasiya məhkəməsinin işlə bağlı ötən həftə çıxardığı qərardan da narazıdır. Mayın 3-də 21-ci ildə bana zəng elədilər ki, Zampali tərəfindən uşağın özünə xəzarət yetirib ki, bura. Zampali dedim ki, uşağına mən danışdı, dedi, danışdıra bilmərəm. Dedim, onda uşağı öldürmüşsünüz, tərpətməyin, gəldi. Getdik polisiyə, yetdim ki, uşaq həyatda yoxdur. Uşağı soyundurub, xırtdəyindən göbəyindən yarıblar. Babək rayon Nehrəm qəsəbə 3 saylı orta məktəbdə baş verən qəzaya görə açılan cinayət işi bağlanıb. Buna səbəb, qəza nəticəsində həlak olan 4 nəfər fəhlənin yaxınlarının şikayətlərini geri götürməsi olub. Onlar kompensasiya aldıqdan sonra şikayətləri geri götürüblər. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, bu barədə qəzada həlak olanlardan birinin yaxını məlumat verib. Şikayətçilərin hamısına kompensasiya verildi. Demək olar ki, hər birinə ayrılıqda ev tikildi. Onların hər birinin yaxınlarından bir nəfər işlə təmin olundu. Bundan sonra onlardan şikayət ərizələrini geri götürmək tələb olundu. Onlar da ərizələri geri götürdülər. Bu səbəbdən də cəzalanan olmadı. İstintaq dövründə aidiyyatı qurumların kimisə cəzalandırmaq fikrinin olmaması göz önündə idi. Biz başa düşdük ki, biz şikayətlərimizi götürməsək də heç kim cəzalanmayacaq. Ona görə də qərara gəlib kompensasiyanı qəbul edərək şikayəti geri götürdük. Qeyd edək ki, bu il martın 31-də Babək rayon Nehrəm kəndində təmirə dayanan 3 saylı orta məktəb uçub. Hadisə baş verən zaman məktəbdə təmir işləri ilə məşğul olan çoxlu sayda fəhli olub. Uçqun altında qalanlardan 4 nəfər həlak olub, bir neçə nəfər isə yaralanıb. Binada təmir işlərini Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin Babək rayon idarəsi aparıb. Hadisədən sonra bu idarənin cavabdeh şəxslərinə qarşı cinayət işi açılmışdı. Bu il Naxçıvanda 16 istehsal müəssisəsi və 104 yeni iş yerinin açıldığı bildirilir. Bu haqda Naxçıvan Muxtar Respublikası İqtisadiyyat Nazirliyi məlumat verib. Bu müəssisələr Nax Plus və Saf Metal MMC-lər tərəfindən açılıb. Bura Kəngərli rayonunda Çaxır, Şərur rayonunda Dondurma, Mebel və Ayaqqabı, Babək rayonunda Mebel və Plastik Qapı Pəncərə istehsalı aiddir. Sahibkarlığın inkişafı fondu bu məqsədlə həmin MMC-lərə 4 milyon 974.000 manat güzəşli kredi kredit də verib. Hər iki MMC-nin yerli hakim ailə Talıbovların nəzarətində olduğu bildirilir. Sakinlər qeyd edib ki, yerli şirkətlərdə iş saatı çox, maaşı isə azdır. Onlar bildirir ki, Talıbovların nəzarətində olan müəssisələrdə işçilər cüzi maaş qarşılığında 16 saat işlədilir. Bunu qul əməyi sayan sakinlər Türkiyədə gedib işləməyi daha üstün tuturlar. Naxçıvanda arıçılıq məhsulları bal festivalı keçirilir. Festivalda Muxtar Respublikanın müxtəlif rayonlarından olan ailə təsərrüfatları sahiblərinin ərsəyə gətirdiyi məhsullar satışa çıxarılıb. Arıçılıq məhsulları bal festivalından görüntüləri təqdim edirik. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.